Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda tanınmış meyxanaçı Arif Məmmədovun tənha sevgilini qətlə yetirməsi ilə bağlı TikTok sosial şəbəkəsində məlumat yayılıb. Yayılan xəbərlə bağlı Mansit Azın əməkdaşı meyxanaçı Arif Məmmədovla tənha əlaqə saxlayıb. O, bildirib ki, yayılan məlumat yalandır. Kimsə mənim adıma səhifə açaraq bu yalan məlumatı paylaşıb. Mən hər hansısa cinayət törətməmişəm. Hazırlanan saxta videodakı xanımı da tanımıram. Məsələ ilə bağlı artıq hüquq mühafizə orqanlarına müraciət etmişəm. Xahiş edirəm ki, adıma saxta səhifə açan kimdirsə tapılıb cəzalandırılsın.